İtaliya ilə Azərbaycan arasında Qarabağla bağlı müqavilə imzalanıb. Belə ki, Qarabağda həyata keçiriləcək layihələrə Türkiyə şirkətlərindən sonra başqa bir nüfuzlu dövlət, İtaliya da qoşulacaq. Bununla da Azərbaycana dəstək verən dost ölkələr işğaldan azad olunmuş ərazilərdə bərpa və yenidən qurma işlərinə cəlb olunacaqlar. Bu cür önəmli ölkələrin və bu cür belə deyək də dünya çapında söz sahibi olan ölkələrin Azərbaycana gəlib Qarabağa investisiya yatırması həm də bu dolayısıyla Azərbaycanın erməni vətəndaşlarına, Qarabağda yaşayan erməni vətəndaşlarına bir mesajdır. Bu ilk növbədə əlbəttə ki, bu Azərbaycan ilə İtaliya arasında dostluq münasibətlərinin ən yüksək səviyyədə olduğunu göstərir. Bilirsiniz ki, Azərbaycanın vətən müharibəsi dövründə İtalyan parlamentərləri Bakıda oldular, İtaliya dostluq qrupunun rəhbəri, üzvləri və İtaliya senatının vitse prezidenti Azərbaycanda oldu və Azərbaycanın haqq davasını müdafiə etdi və bundan başqa bilirsiniz ki, İtaliyanın parlamentində bu və digər formada Azərbaycanı dəstəkləyən, Azərbaycanın haqq mövqeyini müdafiə edən qərarlar və qətnamələr verildi. Əlbəttə, bu bizim üçün çox böyük bir əhəmiyyət daşıyır, çünki bu məsuliyyətli bir dövrdə, vətən müharibəsi vaxtında Azərbaycan öz dostları ilə, necə deyir, dost olmayan ölkələri dəqiq müəyyənləşdirə bildi. Azərbaycan-İtaliya arasında iki tərəfli münasibətlər 1992-ci ildən başlayıb. Həmin il İtaliya Azərbaycanın müstəqilliyini tanıyıb. Onun ardınca iki ölkə arasında diplomatik əlaqələr qurulub. 1997-ci ildə ümumilli lider Heydər Əliyevin İtaliyaya rəsmi səfəri iki ölkə arasında münasibətlərin inkişafına təkan verib. Bundan sonra əməkdaşlığın inkişaf etdirilməsinə dair tərəflər arasında sənədlər imzalanıb. Cənab prezident dəfələrlə İtaliya səfər edibdir. İtaliyanın prezidenti Azərbaycana 2018-ci ildə bir səfər etmişdi və çox vacib, önəmli müzakirələr keçirilmişdi və əhəmiyyətli sənədlər imzalanmışdı. Bundan başqa bilirsiniz ki, Heydərli Fondunun prezidenti hörmətli Mehriban xanım Əliyevanın da İtaliyadan və İtaliyanın ictimai siyasi və dövlət xadimləri ilə çox vacib və önəmli görüşləri olmuşdu zamanında və bu əlbəttə ki, Azərbaycan İtaliya arasında həm dostluq, həm mədəni və həm də humanitar sahədə olan əlaqələri daha da inkişaf etdirmişdir. Əlbəttə, bu dostluğun əsas hesab edən kulminasiya nöqtəsi bu ilin fevral ayının 19-21-də Azərbaycan Prezidentinin Cənab İlham Əliyev İtaliyaya ilk dəfə rəsmi dövlət səfəri oldu ki, bu səfər doğrudan da Azərbaycan-İtaliya münasibətlərinin kulminasiya nöqtəsi hesab etmək olar. Orada imzalanan 28-dən çox sənəd, demək olar ki, Azərbaycanın bütün maraqlarını özündə ehtiva edən sənədlər. Bütün bunlar İtaliya-Azərbaycan münasibətlərinin göstəricisidir. Həm də İtaliya ilə Azərbaycan birgə mühüm layihələrin iştirakçısıdır. 28 ildir bu layihələrin reallaşmasına səbəb olan əməkdaşlıq davam edir.